Hörmətli izləyicilər, bu gün biz Ədliyyə Nazirliyi tərəfindən əlçatanlığın və vətəndaş məmnunluğunun artırılması məqsədi ilə göstərilən, eləcə də şəffaflıq və səmərəliliyin təminatı olan elektron xidmətlər haqqında məlumat verəcəyik. Müvafiq xidmətlərin mahiyyəti, onların funksionallığı, eləcə də əhatə etdiyi sahələr barədə isə Nazirliyin bir neçə səlahiyyətli əməkdaşı xəbər verəcək. Salam Qismət müəllim, zəhmət olmasa izləyicilərimizə ilk növbədə elektron xidmətlərin təşkili ilə bağlı işlərə nə vaxtdan başlanılmışdır? Bu haqda məlumat verəsiniz. Çox sağ olun. Mən də öz növbəmdə izləyiciləri salamlayıram. Bildirmək istəyirəm ki, Ədliyyə Nazirliyi 2011-ci il noyabr tarixindən elektron xidmətlərin təşkilinə başlanmışdır. Belə ki, Nazirliyin vətəndaşlıq vəziyyəti, notariat, qeyri-kommersiya hüquqi şəxslər, icra xidməti və digər sahələr üzrə elektron xidmətləri təşkil edir. Çox sağ olun, Qismət müəllim. İndi isə zəhmət olmasa izləyicilərimizə Nazirliyin vətəndaşlıq vəziyyəti üzrə məhz hansı elektron xidmətləri həyata keçirdiyi barədə məlumat verəsiniz? Vətəndaşlıq vəziyyəti sahəsi üzrə Ədliyyə Nazirliyi tərəfindən 4 elektron xidmət istifadəyə verilmişdir. Bunlar qeydiyyat orqanları və vətəndaşlıq vəziyyəti aktlarının dövlət qeydiyyatına alınması barədə məlumatın verilməsi, Azərbaycan adları barədə məlumat, vətəndaşlıq vəziyyəti aktlarının dövlət qeydiyyatı üçün müraciətlər, qeydiyyata alınmış vətəndaşlıq vəziyyəti aktları ilə bağlı təkrar arayışların və şəhadətnamələrin verilməsi. Qismət müəllim, bəs Nazirliyin elektron xidmətlər portalında vətəndaşlara məhz hansı imkanlar təqdim edilir? Məsəl üçün, vətəndaşlıq vəziyyəti aktının dövlət qeydiyyatı üçün müraciətin və sənədlərin qəbulu haqqında nə söyləyə bilərsiniz? Vətəndaşlıq vəziyyəti aktlarının dövlət qeydiyyatı üçün müraciət və sənəd qəbulu dedikdə, şəxslərin ZAQS kimi tanıdığı qeydiyyat şöbələrinə olan müraciətlər nəzərdə tutulur. Həmin müraciətlərdən doğum, nikah, nikahın pozulması, atalığın müəyyən edilməsi və s. qeyd edilmək olar. Qismət müəllim, bəs qeyd olunan xidmətlərdən ən çox istifadə ediləni, yəni populyarı hansılardır? Zəhmət olmasa statistika və sayı da səsləndirərdiniz. Qeyd olunan xidmətlərdən ən populyarı Azərbaycan adları barədə məlumatın verilməsi və eləcə də nikahın elektron qeydiyyatı üçün müraciət formasıdır. Azərbaycan adları barədə məlumat artıq son dövrlərdə 1 milyonu keçmişdir. Yəni, bu çox populyar bir xidmətdir. Xidmətdə hər bir adın mənası, onun son 5 il ərzində olan statistikası, hətta illər üzrə və cinslər üzrə, yəni statistik məlumatlara baxmaq mümkündür. Bildirmək istərdim ki, nikahın qeydə alınması üçün vətəndaş qeydiyyat şöbəsinə yaxınlaşaraq bir ay əvvəlcədən ərizə ilə müraciət etməlidir. Xidmətin populyar olmasının əsas səbəblərindən biri qeydiyyat şöbəsinə yaxınlaşmadan vətəndaş öz kompüterindən və yaxud da mobil telefon üzərindən elektron xidmətə daxil olaraq qeydiyyatdan keçməyə imkanının yaradılmasıdır. Çox sağ olun, Qismət müəllim. Verdiyiniz geniş izahların vətəndaşların kifayət qədər məlumatlandırılmasına yardım edəcəyini ümid edirik. Təşəkkürlər.